Studiyada gərginlik. Deyirəm bayaqdan ki, eləməyə, eləməyə, elə danışır, eləməyə. Eləyəm, narahat olma. Sən xeyirvədir. Axıb, şu da üç veriliş deyilə xeyirmi, üç veriliş deyilə şey danışır. Emil Rəhmanoğlu hansı müğənni ilə nişanlandı? Əməkdar artist hanım sənətçini gəlin kimi qəbul edəcəkmi? Gözləməzdim ki, qaynatanın qabağını belə çıxasın. Valideyn ikinci planda qalır, arxa planda qalır. Üçüncü dəfə ailə qurmaq istəyən Emil Rəhmanoğlu səhvlərini təkrar edir. Əsikərim, nəsikərim, qutar da. Bunlar hamısı səhər-səhərdə.